Bizim bu balaca Elçin balamızın da bir sözü var. Gelip ki ben şiir demək istəyirəm. Biz de deyirik buyur. Bugün söz azadlığıdır. Kimin ürəyindən keçirsə buyurabilir. Buyur Elçin. Az şiirini diyeceksen. De. Ey hörmətli müəllim, hər könüldə yerim var, hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların, gülün çiçəyi solman, dünyada sənin kimi gönlündən tapılmaz. Alkışlayan Elçin balamızı. Teşekkür ederim. İndi ise bizim burada iki şagirdimiz müəllime Mektup adlı bir kısaca olarak öz sözlerini söyleyecekler. Buyurun. Əziz müəllim, siz hər səhər sinifə bizdən tez gəlirsiniz. Təbaşiri sevgi ilə tutur, lövhədəki hər sözünüz sanki ürəyinizdən süzülür. Bəlkə də heç vaxt demədik, biz sizi çox sevirik. Siz bizim ilk nümunəmiz, ilk güvənc yerimiz, ilk alınacaq və bacarılacaq sözünün müəllifisiniz. Teşekkür ederim. Çok sağ ol. Mən. Aziz müəllimi, sizi lütfədə Nerede gözün görmüyor? yox, əlimə. Evet, ben Fransa'yım. Aziz müəllimi, sizi yazdığımız ilk söz bizim həyatda oxuduğumuz ilk dərs idi. Dərəmizdə çıxan hər cümlə bizi təəssüf böyüdən bir nəsihət oldu. Çok sağ ol. Çok sağ ol. Çok sağ ol Yusuf. Sağ ol mənim balam. Hörmətli Təhsil İsrail Mərkəzinə çok büyük teşekkür edirik. Göyərçin Uşaq Bağçası adından biz kollektiv olarak sizden çok razı qaldık. Var olasınız. Bakı şəhəri Yasamal rayonu. Teşekkür edirik. Hörmətlə Afida Babayeva. Əzizlərim, hamınıza teşekkür edirik. Şərt yaxından, uzaqdan gəlmək deyil. Yaxından, uzaqdan maraqlı dostlar, rəfiqələr, bax beləcə bugün rəfiqələrlə tanış olduq. Elə bil öz tələbəlik illərinə qayıtmışdım. Bu hissləri 21 ildən sonra yenidən yaşatdığınız üçün sizə teşekkür edirik. Xaçmazdan Mətanət müəllimə. Hədəf lisey müəllimləri ilk dəfə bu formada göndərişlə təmin olunublar. Gələn müəllimlərimizin hamısının adından razılaşmağımızı və məmnuniyyətimizi bildiririk. Hamının adından yazaraq bu gözəl şəraitə görə həm Həmkarlar İttifaqı rəhbərliyinə, əməkdaşlığına, həm də Təhsil İsrail Mərkəzinin əməkdaşlarına teşekkürümüzü bildiririk. Nizami Hüseynov Hədəf Liseyinin icraçı direktoru. Teşekkür edirik. Burada vərəqlər çoxdur. Amma indi biz sizinlə bir maraqlı viktorina keçirdəcəyik. Tam bizə 5 kişi, 5 kadın lazımdır. Yəni 5 kişi müəllimi, 5 kadın müəllimi. Kim istəyir buyursun. Zəhmət olmasa. Gəlin, yaxınlaşın. Kim istəyirsə. Teşekkür edirik. Zəhmət olmasa alırsa, yəni müəllimlərimiz baxır, qiymət real olacaq. Hansı komanda birinci tez əlini qaldırdı, cavabı verdi. Artıq bizim mahnılarımız səsləndi. Stop olan bir anda artıq siz söyləyəcəksiniz. Yaxşı mı? Kim birinci əlini qaldırıb cavab verəcək? Aydındır mı? Kino filmlərdən musiqilər səslənəcək. Siz isə birinci əl qaldırıb söyləməlisiniz ki, hansı kino filmlərdir? Yaxşı mı? Diqqət. Samir, buyur.